Карабах. Tek otaq kiraya verilir. Pəncərələri dənizə baxır. Bütün rahatlıqları var. Telefon, eyvan, lift 20-ci mərtəbədə. Dağlıq küçəsi 17. Necə olub mən bu boyda elanı gözdən qaçırmışam? Məyər bu şəhərdə 20 mərtəbəli bina var. Deyəsən, bu binadır. Kimi istəyirsiniz? Mən elana görə gəlmişəm. Burada çoxdan da heç kim yaşamır. Gedək. Cavan oğlan. Nə qərib arvaddır. Necə oldu bəs? Evdədir. Qalxın. Keç görün. Gəlin.
Ne lazımdı size? Mən elana baxıb gəlmişəm. Amma deyəsən, səhv salmışam. Düz gəlmişsiniz. O elanı mən vermişəm. Mən inistə imtihan verirdim. Daxil olmuşam. Otaq lazımdır. Bəli. Amma elanda 20-ci mərtəbə yazılıb. Düzdür. Şəhərin o biri başında, düzdür, dənizə yaxındır. Lap yaxın. 20 mərtəbəli təzə binadır. Lap axırıncı mərtəbədə də otaq. Oğlum olurdu orada. Daha bize lazım olmayacak. Ben bu otağı kiraya vermeyi istiyorum. Müeyyen meblağı. Öyle olsun, otağın harcını ödesin. Ev kirası, ışık pulu, lifte göre. Ünvanı yazın. 20 mərtəbəli ev. Şimal girəcəkdə. Orada cəmi bircə belə hündür bina var. Düz saat 6-da gəlin. Aparırsan? Bilirsən, uzaqdır. Özümdə parka tələsirəm. Nə qədər lazımdır, verərəm. Pula görə demirəm, oraya da yerdir, heç kəs getmək istəmir. Aparım da, geçirəm. Yaxşı, gəl otur, tez elə. Bu da sənin binan. Yubanmısınız. Axı biz altıya danışmışdıq. Bağışlayın.
Taksi yok idi. Garibadır. Nedense hiçbiri buna gelmek istemirdi. Ona göre 3 lira geciktim. Yedek. Garibede, görürsen bu arvat ömründe hiçbir şey defa gülümsünü. Elbette gülümsünü. Zarafat değil, dağ boyda oğlunu itirip. Sen bu arvat sersemleyip, yaygın oğlunun derdinden başına hava gelip, yoksa boş menzilin zenginliğe basır. Belki orada kimse var. Hemşe menzile girmezden kabak zengi basın. Gaz zat da olabilir, zengi basarsan partlayış baş verir. Özüm partlamaktansa menzil partlasa yakışıdır. Gelin. Bura mətbəxtdir. Qarının oğlu budur deyəsən. O evdə də bu şəkli görmüşdüm. Amma orada bığı vardı. Necədir, bəyənirsiniz otağı? Bəli, çox yaxşıdır. Bəs telefon anı gözümə dəymir. Telefonu var. Nömrəni təhvil verib. Nəyinə lazımdır? Əgər dalınca düşsəz nömrəni qaytararlar. Çətin iş deyil. Yox, telefonsuz da keçinərəm. Elə-belə soruşdum, elanda oxumuşdum ona görə. Bəs eyvan? Eyvan yoxdur. Siz bu mənzili kiraya götürürsünüzsə, iki şərtimə əməl eləməlisiniz. O qapıya heç vaxt yaxınlaşmayın, qaçmağa cəhd eləməyin. Bu bir. İkincisi, gecələr mətbəxtə işığı söndürməyin. O dənizdən görünür. Bəs pulu haçan versəm yaxşıdır? Varızdır, indi verin. Bir aydan sonra qalan müddətin haqqını gətirərsiniz. Bu da açar. Sağ olun. Sağ olun. Mətbəxtdə qabqacaq da var, istifadə edə bilərsiniz. Elə yoxanda şəkləndi, taxtın içindədir. Sağ olun. Elə bir şəkillər azalıb,
Qarı bunları açan çıxartdı. Mən dəhlizdə olanda... yaman əldən qıvraqdı. Axı, niyə çıxarsın onları? Mən onsuz da heç birini tanımıram. Cəb mənzərədir. Mənim siqayətim qutarmışdı. Bu haradan çıxdı? Açan yandırdım onu. Həm də yarısı kül olub. Deməli, çoxdan odlanıb. Skleroz xəstəliyim çox erkən başlayıb axı. Mən yandırmamışamsa, bəs kim yandırıb o siqareti? Qəribədir. Niyə özüm-özümü sakitləşdirmək istəyirəm? Qəribə sifətlərdir. Nə qədər baxırsan, bax. Heç rüyatda qalmırlar. Hətta qarının güya ki, oğla adlandırdığı şəxs. Bayaq mənə elə gəldi ki, o şəkildə gülümsünür. Amma indi baxıram, sifətində təbəssümdən sərələmək də yoxdur. Saat da gedirdi. Düz işləmir. İndi mən bilən, 8-in yarısı olar. Düpbədüz. Bu nədir? O mənim pəncərəmdə işıqlandı. Kimsə işığı yandırdı. Deməli, orada kimsə var.
Bağışlayın, bilmirsiniz burada 20 mərtəbəli ev hardadır? 20 mərtəbəli? Hə, mənə dedilər ki, bu çöldədir. Yanmış bir bina var, onun yanındadır. Hə, biraz o tərəfdədir. Çox sağ olun. Deməli, düz zah eləyiblər. Sola burulub sahilə çıxmaq lazımmış. Əgər yolunuz oradırsa, apara bilərəm. Çox sağ olun. Təəccüblənməyin, tədris maşınıdır. Mən də təlimatçıyam. Görürsünüz, hər şeydən cüt-cütdür. Sükan da, əyləc də. İndi siz tərəfdəki sükan işləmir. Ona görə də narahat olmayın. Sakit oturun, gedək. Bildim, o biri tərəfdən görmüşdüm binanı. Olan işdir, fikir eləmə. Hara baxıram, qara basır məni. Hey, bu yox, adam gərək bəlkə boşa düşə. Sağ olun. Elə bil sizi hardası görmüşəm. Ola bilər. Çox şükür, mənzil partlamadı. Axı, mən gərək ki, gedəndə döşəyağını götürmüşdüm. Bəlkə də yox. Bəlkə təzədən örtmüşəm. Thank you.
Ne sigaret aldım, ne yemeğe bir şey. Yine şekilleri değişipler. Oğlanın köyneği boğasıyla düğmeli değildi. Nişanlı oğlanla kız da meğer ayak üstünde durmamıştılar. Gerek bütün şekilleri yanımda saklayam. Sonra görsem ki karı yeni oğlanın ben evde olmayanda gelip değiştirir. Onu da yapışam yakasından. Feştir ki. Öz aramızda sen deme mən əməlli başda ağcıyarammış. Neden xoflanıram axı? Ne olur olsun, iradəmi, cəsarətimi yoxlayırlarsa, mən bu sınaqlardan uzaq çıxmalıyam. Rahatça yerimi uzanıb yatmalıyam. Thank you.
Kulağıma ses geldi. Axı xət qırılıb. Telefon necə zəng çala bilər? Qaranlıq məni qorxudur, nədir? Yine şekiller değişip.
Yuxudur, yoxsa həqiqət? Yoxsa ürəyim gedib? Deyəsən, əməlli başda dəli olmuşam. Yəqin qorxulu yuxu görmüşəm. Ona görə də məni qara basır. İndi huşum özümdədir. Özümü ələ almalıyam. Mən elə gəlir otaqda kimsə var. Qəribə səslər eşidirəm. Özü lav yaxınlıqda. Deyəsən, soldan eşidilir. Amma orada sol tərəfdə heç bir qonşu filan yoxdur. Bağlanmış qapı var. Təzə qonşum sizsiz, bıxlanmış qapını açıb gəlmişsiz. Gəlmişsiz, görəsiz nə işıqdır. Çox gözəl, çox şadam buna. Axı, təbiətən adama yoluşmazsınız, hamıdan şübhələnirsiniz. Hardan bilirsiniz bunu? Təəccüblənməyin. Axı, mənim peşəmdir bu. Mən elə adamın üzünə baxan kimi, o saat onun xasiyyətinin əsas cəhətlərini təyin eləyə bilirəm. Düz demədim? Düzdür. Anam məyər sizi xəbərdar eləməyib bu qapını açmayasız, hə? Məyər o sizin ananızdır? Əlbəttə. Sizə kirayə verilən bu otaq da mənimdir. Bilirəm. Bilirəm, mənə min bir sualınız var. Elə birincisi, niyə mən kirayə verirəm otağımı? Həm də niyə qoca, xəstə arvadı məcbur edirəm buna? Elə deyil? Sizi bu maraqlandırma. Nə durmusunuz? Oturun siz Allah. Oturun. Hər şey çox sadə, həm də çox qəlizdir. İş ondadır ki, mənim vəziyyətimdə olan adamın bu sayaq işlərlə məşğul olmağa biraz çətindir. Anam imdadıma çatdı. Özü məşğul oldu. Və salam. Kanyak içirsiniz. Özüm içən deyiləm. Amma qonaq üçün həmişə varımdır. Bilirsiniz də, hərdən lazım olur. Şokolad da var. Buyurun. Buyurun siz Allah, çəkinməyin. Mənim işlərim ümumiyyətlə qəribə oldu. Çox qəribə oldu. Sizin indi yaşadığınız otağı mənə veriblər. Şəxsən mənə. Amma bax, oturub söhbət elədiyimiz, musiqiyə qulaq astığı, mani olmur ki sizə.
Xeyr. Bax, bu otaq mənim keçmiş arvadımındır. Təəccüblənməyin. İki qonşu mənzil ər arvadın vaxtına çıxıb. Olanda olur da. Düzü bu çox uzun əhvalat. Həm də müəyyən mənada romantik macəradır. İstəsəz danışa bilərəm. Bir dəfə uzanmışam, divara Morze əlifbası ilə hansı şairinsə şeirini döyəcəkdir. Bir də nə eşitsəm yaxşıdır. Divarın o tərəfindən mənə cavab edirlər. Kim olsa yaxşıdır. Sən demə bu mənzildə yaşayan qız. Sonra tanış olduq. O gəmidə radist işləyirmiş. Bir-birimizi bəyəndik, sevişdik, evləndik. Elə bil taley bizi birləşdirmək üçün qəsdən qəribə təsadüfləri mirvari kimi sapa düzmüşdü. Amma axırda bütün bu qəribə təsadüflərdən daha bəsit, daha adi şeylər meydana çıxır. Taley bizi ayırır. Günlərin bir günü o yox oldu. Necə yox oldu? Çox sadə. Yəqin kiməsə uyubmuş. Axtarıb tapmağa cəhd elədim. Tezliklə məktub aldım ondan. Ünvanı yox idi. Kimsə elə bəlkə də özü qutuya atmışdı. Salam eləkdən sonra yazırdı axtarmayayım onu. Yazırdı xoşbəxt yaşayır. Mənzili də mənim ixtiyarıma buraxır. Nə istəsəm eləyə bilərəm. Belə, bir qədər keçdi, qərara gəldim öz mənzilimi kirayə edirim. Köçüm onun otağına. Bilirsiniz, psixiatr olsam da yaman qorxuram hündürlükdən. 20-ci mərtəbədir. Özümü pis hiss edirəm. Neyəsə. Amma burada 3-cü mərtəbədə elə dincəm, elə arxayına. 3-cü mərtəbədə? Məyər biz 20-ci mərtəbədə deyilik? Çaşdırmayın. Biz bu saat köhnə evin 3-cü mərtəbəsindəyik. Amma bax, siz bura köçməzdən qabaq 20-ci mərtəbədəydiniz. Özü də təzə ev. Axı, bəs... Kürəm sizi. Səviyyələrin fərqi sizi təəccübləndirir. Doğrudur. Məsələ belədir. Bu binalar torpağın, yer səthinin müxtəlif səviyyələrində dikilib. 3 mərtəbəli bina təpənin üstündədir. Bu səbəbdən təzə 20 mərtəbəli bina ilə onun səviyyəsi tamamilə tən gəlir. Çox güman ki, liftə minəndə fikir vermişsiniz. Hərdən lift qalxmır, əksin aşağı inir. Siz də gəlib çıxırsınız 20-ci mərtəbəyə. Baxır, hansı qapıdan daxil olmuşsunuz liftə. Liftin 2 qapısı var axı. Kabinə öz məhvəri ətrafında fırlanır. Hər iki evə birdən eyni zamanda xidmət edir. Həm köhnə bina. İçin, ruhu dincəlir içmək. Siz hələ mənzilinizdə səyahət eləməmsiniz? Nə mənada? Axı, o bina eksperimental tikintidir. Cürbəcür fokusları var. Bəzi mənzillər o cümlədən mənim mənzilimdə. İndi sizindir. Lift kabinələri kimi şaquli səmtdə hərəkət eləyir. Yəni, qalxıb enir. Təsəvvür eləyirsiniz. Fikirləşib nə kəşf eləyirlər. Bütün bu mənzil liftin qalxıb düşməsi də həmişə sərxoş olan liftçinin keyfindən asılı olur. Odur ki, günlərin bir günü gözlərinizi açıb dənizi öz səviyyəsindən yuxarı ya aşağı görsəz, mat qalmayın. Ətiyyən. Deməli, liftçiyi bir bağlaca gəzdirmək istəyib sizi. Anam deməyib məyər? O mənzilə qalxanda biz daha qonşu olmuruq. Anam xəbərdar eləməyib ki, mətbəxtə işini keçirməyəsiniz. Yazıq anam. Ürək yaman yuxarı.
O hələ də elə bilir ki, arvadım dənizdən baxır. İşığı görüb qayıdacaq. Mən Səlimi üzmüşəm. Gəlsənə biraz da mən içim. Hı? Gecə gündüzüm yoxdur işdən. Hərdən ürkürəm. Qorxuram dizi. Yaxşı oldu gəldiniz. Doğrudan. Yoxsa elə bircə bu magnetofondur. Bağışlayın, mani olmur sizə. Adam səslərini yazmışam ora. Pıçıltılar, gülüş, inilti, mübahisə. Əsasən mənim xəstələrimdir. Hə, deyiləm axı, nəsə. Qulağıma səslər gəlirdi. Siz ala bağışlayın. Mənim ağlıma da gəlməzdi ki, sizə mani ola bilər. Axı, bizim evin qaydası var. Elə ki, işıq dəyişdi deməli, sakitliyə riayət edilməlidir. Bəs saat? Saat? Nə olub saata? Qəribədir, sizin divar saatında əqrəblər geriyə fırlanır. Qardaşımın əməlidir. Rəhmətli saat sazı idi. Sabah düz bir ay keçir ölümündən, düz bir ay. Bilirsiniz, axı o da bir növ eksperimentçi idi. Geriyə işləyən saat düzəltmək istəyirdi. Düzəltdi, amma cəmi iki dənə. Biri məndədir, biri anamda. Siz onu görmüşsünüz. Onun üçün bu yalnız texniki məsələ deyildi. O bu işi adi fəlsəfi, həm də fəlsəfi, metafizik mənada düşünürdü. Necə deyərlər, vaxtı döndərmək, geri axıtmaq istəyirdi. Qorxunun, təlaşın yeri yoxdur. Bugün başıma gələnlərin hamısının dəqiq, məntiqi izahı var. Hətta dəyişən şəkillərində. Görünür, fotokağızların kimyəvi tərkibində elə bir şey var ki, gec aşkarlanır, ya da bir əksin altından başqası çıxıb onu soldura bilir. Hər halda bunun hökmən bir elmi izahı var. Şəkillər barədə danışmazsınız. Nə maraqlandırır sizi? Kimin şəkli? Mənim otağımdakı şəkillərin sirri nədədir? Sir? Nə sir? Sir nə gəzir? Mən heç özüm də o şəkillərdəki adamların çoxunu görməmişəm, tanımıram. Arvadımın qohumlarıdır. Axı orada sizin də şəkliniz var. Hə? Nə olsun? İçmək istəyirsiniz? O şəkillərin rəngi dəyişir, bilirsiniz. Ola bilməz. Niyə? Hərdən çıxıram. Otaqdan mətbəxə zada. Qayıdıb gələndə nə görsəm yaxşıdır. Şəkillərdəki adamlar o adamlar deyil. Ya da o adamlardı, amma kimi eynəyini çıxarıb, kimi də... Kimi də bığ bıraxıb mən gələnəcəm. Keflənmişsiniz. Bəlkə daha içməyək. Keyfli deyiləm mən. Bax, elə sizin öz şəklinizi götürək. Onu ilk dəfə görəndə
köynəyinizin yaxası açıq idi. Amma sonra birdən-birə düymələr bağlandı, həm də bığlı oldu. Nə bığ, siz nə danışırsınız? Bığ nədir? Mənim heç vaxt bığım olmuyor. Siz yəqin qardaşımın şəkilini görmüşsünüz, anamgillə. Gən yaxalı pəncəkdə qalsızlıqda. O şəkil indi sizin otağınızdadır. Orada, mən qalan otaqda. Görəsən, anam niyə onu gətirib mənim şəkilimin yerindən asıb? Bəlkə hər gün qardaşımın şəklinə baxmaq onun üçün çox ağırdı. Mən düz başa düşmədiniz. Belə demək istəmirəm. Demək istəmirdim ki, qardaşınızın şəklini gətirib sizin şəklinizin yerindən asıblar. Ərkən siz çox oxşayırsınız, elə bir almadır. Demək istəyirəm, siz şəkildəcə dönüb qardaşınız oldunuz. Ya da bir neçə ildən sonra siz elə olacaqsınız. Yaşlı sininizdə, qoca vaxtınızda. Elə bil, o şəkildə qocasız. Mən bilənsiz, çox gərgin imtihanlar vermişsiniz. Axı, zarafat deyil. Görün, necə istidir hava. Əsəbləşmin, həyəcansız. Hamısı yorğunluqdandı. Sakit ol, əsəbləşməyin, sakit. İnciməsəydiniz məndən, sizə bir sual verədim. Deyin, deyin görün siz, siz dəlixanada yatmamısınız ki, hə? İncimeyin la. Yox. Bilirsiniz, bəzi hallarda içmiş adamlar, alkoqolikləri deyirəm, nələ bir qara basır, mümkündür ki, şəkil dəyişilsin, lap canlansın, ya da başqası gözünə görünür. Tibb dilində belə də adı, delirium tremens. Siz nə vaxtsa müalicədə olmamısınız? Mən psixiatr deyiləm. Mən adi, normal adamım. Əlbəttə, bəs necə? Siz tamamilə normal və sağlam adamsız. Şəkki şübhə də ola bilməz buna. Davranışınız, rəftarınız. Amma bir məsələ də var. Şuur əyintiləri ola bilər. Elektrik sistemi necədir? Kontakt. Nəsə sıradan çıxır. İşıqlar sönür. Bizim beynimizdə də belədir. Elə bil, nəsə sönür. Qorxulu heç nə yoxdur bunda. Bir şey deyin mənə. Nə vaxtsa qalitunasalar olub sizdə? Nə? Bax, eşitmə alınışları olmur ki. Elə bil, kimsə çağırır, dönüb baxırsız, amma... Amma heç kəsi görmürsüz. Ərdən olur. Bugün... Bugün deyəsən belə oldu. Elə bir kimsə çağırdı mənə, amma... Heç kəs yox idi. Heç kim də sizi çağırmırdı. Həla, həla. Bəs cürbəcür səslər necə gəlmirdi qulağınıza? Metal səsləri. Ya da elə bir kimsə oxuyur. Kimsə pıçıldaşır, illah da yuxuda yatanda səslər artır, üst-üstə qalaqlanır. Hə, gəlir. Elə indicə sizin otağa girəndə belə səslərdən işitdim. Amma siz bayaq özünüz dediniz ki, o səslər sizin yaşadığınız otaqdan gəlir, maqdabona yazılmış. Yaxşı, bəs tanışlıq hissi necə olmur? Tutalım, elə bir şəraitə düşürsünüz. Əvvəllər olmamısınız, amma elə gəlir ki, olmuşsunuz. Yaxşı bələdsiz bura. Hamı sizə tanışdı. Çoxdan tanışsınız buranı. Olur? Hə, olur. Deyavu. Nə? Yox, yox, fikir verməyin, öz-özümə danışıram. Fikir verməyin mənə.
Bax, bir sual da. Deməzsiz, bax, belə. Belə olmur heç vaxt. Məsələn, bir şeyi harasa qoyursunuz, müəyyən vaxtdan sonra sizə elə gəlir ki, olmayıb belə şey. Kimin söz gəlin işidir? Hərdən olur. Cəmai su. Nə? İkinci pozulma. Nə? Heç bir şey, disertasiyamın mövzusudur. Gerçəksizləşmənin ikinci şəkli. Bəs inamsızlıq necə? Elə gəlmir ki, kimsə təqib eləyir, izləyir sizi, ya da kimsə tələ qurur sizə. Hərdən olur. Hərdən olur. Elə belə də bilirdim. Bu, ən adi Kandinsky-Klirambo sindromudur. Səmt hissini itirmirsiniz. Və sağı solu necə? Çaşdırmırsınız. Qorxub eləməyin heç. Amma bir xahişim var, bunu bilən olmasın. Bu mənim mövzumda. Həm də əgər mümkünsə, lap açıq danışın məndən. Deyin görək, seksual cəhətdən sapıntı hiss eləmirsiniz? Yox. Çox gözəl. Bəs belə necə, belə olmur? Bəzən nə isə kənar bir qüvvənin, kosmik şüaların yaxından uzaqdan təsirini hiss eləmir. Siz elə bil, nəsə sizi idarə eləyir. Məncə, yox. Bəs belə bir hal necə? Elə gəlmir ki, fikirləriniz özünüzkü deyil, kiminsə başqasınındır. Ya da belə bir şey, güya fikirlərinizi kənardan oxuyur, düşündüklərinizi uzaqdan uzağa bilirlər. Sizcə mən xəstəyəm. Yox, canım. Mən elə demək istəmirəm. Bilirsiniz, Bunların hamısı yorğunluqdandır, keçib gedər, qorxulu bir şey yoxdur. 2-3 seans məşğul olduq, o da keçib gedər. Amma siz Allah, bağışlayın məni. Günün bu vədəsi çimən vaxtındır, duş qəbul eləyirəm. Amma siz heç yerə getməyin, yaxşı? Heç yana getməyəsiz, ha? Amma siz heç yana getməyin, ha? Elə bil, 10 dəqiqə yox. 2 saat keçib. İndi çıxıram.
Haradasınız? Siz bura hardan geldiniz? Salam, bağışlayın. Ne olup size? Rengi rufumuz kaçıp korkmuşsunuz nedir? Akı bığınız yok idi. Nece yani yok idi? 20 ildir ben bığ saklayıram. Kimdense səhv salmışsınız beni. Bağışlayın, olmaya siz bu evin kirayın işinizsiniz. Anam size verip benim otağımı. Üzür istedim sizden, bağışlayın. Hele bildim ki hele siz köçmemişsiniz. Hem de ben menzile girende, bana öyle geldi ki, otak boştu, hiç kim yoktu. Düzdü, ben yok idim. Ama siz bilirdiniz, ben aradaydım. Ben... ilk defa da görürüm sizi. Kulak asın. Hele bilmeyi olmaz kim delidi. Akı biraz evvel biz üzbeği sohbet ediyirdik. Nahak siz elə bilirsiniz ki, benim ağlımı çaşdıracaksınız, zähmet çekmeyin. Bu saat sizin yapıştırılmış saxta bığlarınızı koparıram, griminizi silerim onda. Ne olur size canım? Bacarmırsınız, içmeyin. Hem de keyflenip özünden yaşça böyükleri təhqir eləmək yaramaz, ayıp olsun. Mənzilimi kiraya tutmuşsa, bu demek değil ki, istediğiniz köbutluğu eləyə bilirsiniz. Elbette, bilseydim ki, siz artık köçmüsünüz, gecenin bu vaxtında gelmezdim. Bu benim kabahatimdi. Belki de hiç tek olmayaydınız. Axı siz cavansız. Yine deyirəm, bilmedim köçmüsünüz. Mesele ondadır ki, ben iki saat bundan qabaq təyyarədən düşmüşüm. Səhər tezdən yine xarici uçuram. Bu vaxt bütün bərbərxanalar bağlıdır. Ona göre de eve gelmeli oldum. Benim günahım biricə budur. Yine döne döne özür istəyirəm sizden. Bərbərxanalar açıq olsaydı ne işim var? Axı bərbərxananın ne dəxli var? Eğer siz psixiatrsızsa demeli... Mənəm psixiatr. Kim deyib sizə? Mən astrofizikam, əzizim. İndi də Beynəlxalq Astrofizika Kongresindən gəlirəm. Çox maraqlı problemə həsr olunmuşdu. Uzaq dünyalarla əlaqə yaratmaq... Başa düşmürəm, bu nə oyundu? Oyun? Nə oyun? Elə bunlar hamısı, nə oyundu? Nələr? Bu sizsiz. Mənəm, nədir ki? Qardaşınız deyil ki. Nə qardaş? Mənim qardaşım yoxdur. Bəs saatsaz? Saatsaz kimdir? Saatsaz? Bu adamdır ki, bir ay bundan əvvəl ölüb. Bu saatlar da onun işidi. Əqrəbləri geri hərlənir. Ananız da gecə gündüz ona matəm saxlayır. Şəklini bu evdən o evə daşıyır. Sayıqlayırsınız? Yox. Amma siz çox istərdiniz ki, doğrudan da mən sayıqlayım. Yaman əlləşirsiniz. Özlə deyəsən, buna nail olursunuz. Bayaq o biri mənzildə söhbət eləyəndə siz çoxlu suallar verdiniz mənə. Bir-birindən maraqlı idi. İndi də mən sual vermək istəyirəm sizə. Cəmi cümlətanı bir sualım var. Zəhmət olmasa deyin. Qorxmayın, sizdən soruşmayacağım başıma bu oyunları niyə, nə məqsədlə açırsınız, özünüz yaxşı bilirsiniz. Zəhmət olmasa deyin. Necə nail olursunuz buna? Bax, o mənzildən bu mənzilə necə keçmişsiniz? Axı qapı bərk-bərk mıxlı idi. Nə qapı? Nə mənzil? Siz nə danışırsınız? Bax bu qapı. Siz doğrudan da dahisiniz. Əvəziniz yoxdur. Mən elə bu saat o qapıdan girdim, qapı da açıq qaldı. Amma indi çalın çarpaz mıxlıdır. Bilirsiniz nə var? Mən başa düşmürəm bu sözlərlə nə demək istəyirsiniz. Amma görünür, anam mənim burada olmamağımdan istifadə edib, mənzili belə ruhi xəstə adama verib. Hələ üstəlik içirsiniz də. Yaxşı. Mən elə bu saat o qapını açaram, onu da görərik. Kimdir ruhu xəstə? Yox! Yox! Yox!
Dəli olmuşsunuz, nədir axı, oradakı heyvan neçə ildir uçub, biz də qapını mıxlamışıq. Allah eləməmiş, yıxılıb eləyən olar. Oturun. Xaricdən biraz var gəlmişəm, buyurun içi. İndi yenə gedirəm, amma bu dəfə başqa kongresə gedirəm. Vaxt məsələsinə həsr olunub bu kongres. Vaxtın fəlsəfi və fiziki mahiyyəti. İcazə verər, sigara çəkim. Bilirsiniz, bütün bu kongreslərin heç bir əhəmiyyəti yoxdur. Bax, mən indicə böyük bir kongresdən gəlirəm. Ən məşhur alimlər toplaşmışdı. Bu barədə bir iki kəlmə dedim sizə. Uzaq dünyalarla əlaqə probleminə həsr olunmuşdu əsasən. Məruzələr, filmlər, məlumatlar, fotolar, lent yazıları. Amma bu problem kökündən yanlış qoyulur. Hər halda mən bu fikirdəyəm. Sizi yormuram. Taksini 7.30-da sifariş eləmişəm. Odur ki, hələ yarım saatdə zəhrənizi diləyəcəm. Məsələn, Chicago Universitetinin profesoru Drake. Bombay Universitetinin profesoru Mukherjee çıxış elədi. Bir profesor da vardı. Gərək ki, Yaponiyadan da adı yadında deyil. Onların hamısı güclü radioteleskoplar vasitəsilə neçə illərdir yaxın qalaktikaları izləyirlər. Amma nə olsun, nəticə yoxdur ki, yoxdur. Ulduzlar susur. İndi oturub başlarını sındırırlar. Doğrudan da uzaq ulduzlarda şüurlu həyat varsa, niyə oradakılar pay vermirlər? Nə mani olur onlara? Bizim radio telesignalları eşidirlərsə, niyə dəstəyi qaldırıb cavab vermirlər? Yeri gəlmişkən, biz elə kosmosla, bax, bu cür məftili qırılmış, adi telefonla danışırıq. Görünür bizim şuurumuz əlaqənin tamamilə başqa növünü anlamağa. Fikir verin dediyimə. Başqa növ əlaqə prinsiplərini dərk etməyə qadir deyil. Odur ki, oturmuşuq nəhəng teleskopların yanında cürbəcür siqnallar gözləyirik. Hələ çox gözləyəcəyik. Bizə elə gəlir ki, kosmik əlaqə balıq tutmaq kimi bir şeydir. Torunu atıb otur çay qırağında. Gözlə haçan balıq gəlib düşəcək. Fikrimin məğzi belədir. Kosmik əlaqə başqa cür. Tamam gözlənilməz, izah olunmaz şəkildə meydana çıxa bilər. Başqa planetlərin sakinləri ilə əlaqə yaratmaq üçün inadla yollar axtarırıq. Amma yeryüzündə insanların biri-biri ilə əlaqəsi varmı? Gözləyirik, bizimlə danışsınlar. Bəlkə elə başlayıblar. Sadə, nə isə qeyri-adi cihazlar vasitəsilə yox. Tamam, başqa üsulla, lap elə bu otaqda. Onlar hətta bizim beynimizin imkanlarını yoxlaya bilərlər. Dünyanı məntiqsiz dərk etmək imkanlarını. Onlar şüurumuza da təsir göstərə bilərlər. Fikrim sizə aydındır. Təxmin.
qədər ürəkləri qan etməyin. Qolu bağlı qalacaqdır nə vaxtacan Azərbaycan. Övladların nə vaxta dək tərk vətən olacaq. Ələlə ver, isyan elə, uyan, uyan Azərbaycan. Bəsdir təravudlarından kül ələndi başımıza, dur ayağa. Ya azad ol, ya tamam yan, Azərbaycan. Uzun şuurlu sakinləri yalnız səslər. Təsəvvür eləyirsiniz, kim deyə bilər ki, məsələn, səs şuurlu varlıq ola bilməz. Bu ki, əsil poeziyadır. Bu tipli kosmik qonaqlar nə vaxtsa bizim planetə, yer üzünə təşrif gətirəcəklər. Bəlkə də elə çoxdan buradadırlar. Belə olan təqdirdə düşərgə yerlərində heç şübhəsiz hüceyrələr ola bilər. İnsan beyninin hüceyrələri. Ola bilsin ki, kainatın başqa güşələrində tamamilə ayrı şuur qanunları mövcuddur. Bizim səbəb-nəticə bağlılığından fərqlənən qanun sistemi, onların bizimlə əlaqəsi yalnız o zaman mümkün ola bilər ki, iqtidarımıza, bu qanunları aşıb keçmək iqtidarımıza əmin olsunlar, inansınlar. Axı bir zamanlar biz insanlar eyni inadla inanırdıq ki, yer hərəkətsizdir, günəş onun başına dolanır. Ayrı cür düşünənləri asıb kəsir, otda yandırırdılar. Mən yalnız din fanatiklərinin inkvizisiya nəzərdə tutmuram. Hələm-hələm adamlar yox, hətta Ptolemey kimi öz zəmanəsinin ən parlaq zəkası da buna inanırdı. Bəs biz? Biz isə eyni inadla başqa şeyə inanırız. Yer kürrəsi günəşin başına dolanır, həm də buna zərrəcən şübhəmiz yoxdur. Necə ki, Ptolemeyin öz iddialarına heç bir şək şübhəsi yox idi. Bəs birdən sabah təsəvvür eləyə bilmədiyimiz tamam başqa kəşflər əsasında məlum oldu ki, yer günəşin deyil, günəş yerin başına fırlanır. Onda necə? Zarafatla deyirəm bunu, təbii ki. Əgər indi bu adam tamamilə anlaşılmaz bir şəkildə mənzildən qeyb olsa və yaxud qiyafəsi sifəti dəyişib tamam başqa cür olsa, bütün bunların heç biri artıq məni təəccübləndirə bilməz. Aha, daha lap az qalıb. 10 dəqiqədən sonra taksi gələcək. Yeri gəlmişkən, vaxtı necə təyin eləmək olar? Kim mənə ispat eləyə bilər ki, vaxt irəli gedir, geri yox? Nə müəyyənləşdirir vaxtı? Olmaya bu qurulu mexanizm? Deyəcəksiniz, günəş sikli, gecə-gündüzün dəyişməsi, bəs günəşin özündə? Orada vaxt necə ölçülür? Bilmirəm. Siz heç vaxtın nisbiliyi haqqında düşünmüsünüz? Məişət səpkisində, adi həyat misalları səpkisində... Bax, təsəvvür elin yatmısınız. Elə bu zaman qapınız döyülür, ya da telefon zəng çalır. Cəmi cümlətanı bircə an çəkir. Amma bu bircə real anın ərzində siz yuxuda uzun bir əhvalat görürsünüz. Yuxuda gördüyünüz əhvalatlar mütləq qapı döyülməsi, ya da telefon zəngi ilə bitir. Fikrim sizə çatır. Çətinliyinə, mən bəlkə yorulmuşam. Bağışlayın, sizi yorub əldən salın. Nə gizlədim, mən öz fikirlərimi kiminləsə görüşmək istəyirdim. Bax, mən getdim. Sağ olun. Əlaqə problemi bax bundadır. Biz şuurumuzun dəyişməz məntiqi qanunlarının pozulmasına razı olmayacaqmı? Hadisələrin səbəb-nəticə bağlılığının qırılması ilə barışa biləcəkmi? Uzaq dünyalarla əlaqənin yaranmağı bunlardan asılıdır. Amma əgər bütün qeyri-adi dərk olunmaz şeylərdə məntiqi səbəblər axtaracaqsa, onda heç bir əlaqə mümkün olmayacaq. İnanın bu sözlərimə. Salamat qalın.
Hər halda mən zəiflik göstərmədim. Nə qarı, nə də onun oğulları. İki idi onlar, ya bir idi, fərqi yoxdur. Hər halda bu qəribə ailə şuurumu bozub xarab eləyə bilmədi. Mən dəli olmadım. Gərək kitabxanadan kosmik əlaqələrə aid ədəbiyyat alıb oxuyam.